Nə məsələdir bilmirəm, amma havı yımağı pişirməmişdən qabaq bir topu sürürsünüz. Arxasıca da kötü ilə ət atırsınız. Birinci əlimizi, sonra da əti babat döyüb kötəhləyirik. Bir də hazır kalbasa tapıb havı büçürük. Sonra da fiii yalla közün içinə. Kalbasa üstün qaşaq-qaşaq rahlayırıq. Pəh, pişmiş kalbasanı təzdən nə qaşaq pişirdik ə. Havını da qaşaq-qaşaq xışlayıb əncirin çıxardırıq. Fırça-fırç, həblə qala kimi bir şey düzəldirik. Sonra fiii büçürük. Od qalamaq üçün 1 kilometrdən taxta atırıq. Ay burnum dağıldı, burnum burnum. Heç zat olmaz gözəllik qurban tələb eləyir. Zatı görün nə qaşaq yandı. Bir dənə əti... Yerin yurdun mikrovuna sürtəndən sonra qoyuruq pişmağa. Mikrovlu daha dadlı olur. Sonra götürüb arasını qəşəyə açırıq. O bayaq xışladığımız şeylədi qoyuruq abın içinə. Neyse da əsas nəticədir. Büyüdük, bağladık, pişirdik və ortaya bal kimi bir yımaq çıxdı. Yəni yığqa qabını cana... Nəsə mən olsaydım yeməzdim. Polislər də gəldi, uzun sözün qısası çox rasxodlu yımaqdı.